Yeni iliniz kutlu olsun, mübarek olsun. Yeni ilde sizin hamınıza can sağlığı, hayatınızda uğurlar, ümit dolu yaşam havası arz ediyoruz. Ben Eldar Karadağlı, Güney Azerbaycan Kurtuluş Partiyası'nın sözüyle birlikteyim. Güney Azerbaycan Kurtuluş Partiyası'nın ilk sözü, ilin ilk gününde sizinle birlikte burada demək ki, bir qıssacasına Azərbaycanımızın quzeyinin, Azərbaycanımızın güneyinə aid olan de facto siyasətini göz önünə alacağıq. Bu tabii ki, bu demək bizim üçün çox önəmli bir məbhəsdir, bəhsdir. Çünki biz dünənləri eyni zamanda Dünya Azərbaycanlılarının həmrəylik günü və ya Milli Dayanışma gününü qeyd etdik. 50 milyonluq Azərbaycan Türk millətinin və 50 milyonluq Azərbaycan Cümhuriyyətinin, dövlətinin demək ki, birgələşməsi, birlikdə hərəkət etməsi, birlikdə özlərini dünyaya tanıtdırması, dünyaya çıxışı bu 1989-cu ilin yanvarından, 89-cu ilin yanvarına keçən günündən başladı və demək olar ki, Arazın o taylı, bu taylı Azərbaycan Türk millətini bir araya gətirdi. Baxmayaraq Rus məftillərinə, İran rejiminin məftillərinə baxmayaraq, demək ki, millətimiz birlikdə hərəkətə geçdi və orada bastırılmış 160 illik, 170 illik bastırılmış arzularını dilə gətirdilər. Uzaqdan bir-birini bağrına bastılar, uzaqdan bir-birini demək ki, qucaqladılar, ağlaşdılar və bu bizim millətimizin çox böyük iradəsini, birlik, bərabərlik iradəsini göstərmiş oldu. Demək ki, 1828-ci il son olaraq Rus faşizminin, Rus tezar və çarizm sisteminin Azərbaycan Türk millətinə və Qacar Türk dövlətinə yendirdiyi zərbənin nəticəsində əlbəttə ki, bizim o günə qədər parça-parça olunmuş torpaqlarımız tam olaraq parçalandı və 1805-ci Kürəkçal, 1813-cü Gülüstan, 1828-ci il parçalanması ilə millətimiz 200 illik bu günə dək gələn doğru, düzgün bu günə demək ki, dən gələn hardasa 200 illik bu ayrılığın hissini acı-acı çəkdi və acı-acı demək olar ki, bunu yaşadı və biz bu günləri Allah'a çox şükür quzeyimizdə azadlıq və böyümə prosesində olan Cümhuriyyətimizin var oluşunu hiss edirik, görürük və bu dövlətimiz bizim 50 milyonluq Azərbaycan Türk millətinin birəcək və vahid dövlətidir. Və bunu belə görmək lazımdır. İdeolojik və milli kimlik yön belirləmə hər Azərbaycan türkünün ən böyük görəvi, vəzifəsi və ən böyük demək olar ki, mücadilə meydanına girmə hazırlığıdır. Və bu əlbəttə ki, Güney Azərbaycan Qurtuluş Partiyası olaraq bizim yol xəritəmizdir. Və bu yol xəritəmiz heç bir zaman dəyişməz. 1992-ci ildən başlayıb bu günə qədər gələn, bu günə qədər yol xəritəmizi eyni ilə çizmiş olmuş oluruq. Yəni bütövlük və bütöv Azərbaycan ideyası. Bütöv Azərbaycan ideyası hardan əmələ gələr, nədən əmələ? Təbii ki, Güney Azərbaycanın Cümhuriyyətinin yaranmasından, təbii ki, Güney Azərbaycanın milli hərəkatının uğurlu olaraq demək ki, ərsəyə gəlib və o potansiyeli gücə çevirməsi, yəni dövlətçilik gücünə çevirməsi ilə
olar və bunu indi biz deyilik, bütün demək olar ki, Güney Azərbaycana aid olan partiyalar, təşkilatlar, qurumlar, quruluşlar bunu belə dərk edirlər. İstərsə bu günləri Güney Azərbaycanın təşkilatlar əməkdaşlıq şurasında yerləşən, yəni Gataşda yerləşən təşkilatlar olsun, istərsə bizdən eşitdə olan qardaş təşkilatlarımız olsun. Yəni hər kəsin demək olar ki, bu günlə bağlı 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Birliyi günü ilə bağlı heç bir şübhəmiz, heç bir fərqliyimiz yoxdur. O baxımdan da dövlətimiz bir, millətimiz bir, torpağımız bir, coğrafiyamız bir, Güney Qafqazlardan Quzey Zaqroslara çəkilən torpağımız, bitişik torpaqlarımız bir, bir tərəfimizdə Əlboruzumuz, digər tərəfimizdə Səhəndimiz, o biz tərəfimizdə Əlvəndimiz, bu biz tərəfdə Savalanımız, Sultan Savalanımız, o birisi tərəfdə Şah dağımız, biz tərəfdə demək ki, belə gəl axtar bütün o yayla hamısı bizim yaylamız. Hamısı bizim yaylamızdır. Bizim güneyimiz, kuzeyimiz coğrafiyayı nöqtə nəzərdən ancaq siyasi demək ki, tuzaqlar əsasında, siyasi baskılar əsasında bölünmüş və bu da umarıq ki, Güney Azərbaycanımızın qurulacaq Türk Cumhuriyyəti ilə sona çatacaqdır və ondan sonra birləşmə prosesi başlayacaqdır. Bu indi həm güneyimizdə olan, həm quzeyimizdə olan kolonların, həm güneyimizdə olan, həm quzeyimizdə olan anti-milli demək ki, qrupların, şəxsiyyətlərin, fiqurların baxışından asılı olmayaraq, arzularından asılı olmayaraq bu gerçək öz yerini tapıb və öz yerinə oturacaqdır. İndi Güney Azərbaycanda böyük bir mücadilə getməkdədir. Azərbaycan Milli Hərəkatı bu gün etibarıyla demək ki, buradan səslənirik. Yüzlərlə bizim milli azadlıq hərəkatımızın fəalları, liderlərdən tutmuş ta əşaya qədər, qədəmiyə qədər milli fəallarımız bu rejimin zindanlarındadılar. İstərsə Tehranın evin zindanından ki biz Allah qoysa başqa bir görüşümüzdə bununla birlikdə yenə bu məsələyə qayıdacağıq. İstərsə orada olan əzizlərimiz, istərsə Təbrizin zindanlarında, Urmunun zindanında, Ərdəbilin zindanında və Əhərin zindanında, nə bilim Mərağanın zindanında olan, başqa zindanlarda olan bizim milli fəallarımız bu günləri dirənməyə qalxmış, bu günləri dirəncilərini bu rejimin gözünə soxmaqdadılar. Və bu rejim artıq Azərbaycan Milli Hərəkatı ilə nə edəcək, nə edəcək bunu daha doğrusu bilmir, başa düşmək, yəni başa düşə bilmir. Çünki Azərbaycan Milli Hərəkatı bütün İranın pozisyonu, opozisyonunu, hamısını bir göz önünə sərərək, istərsə şeyxini, istərsə mücahidini, istərsə şahını demək olar ki, bir tərazda görür və bu tərazlıq bizə qarşı olan o kəsimin, yəni İrancı kəsimin, pan-fars, pan-İranist kəsimin Azərbaycana qarşı olan düşmənçiliyindən əmələ gəlir. Bu dəngəni Azərbaycan Milli Hərəkatı saxlamalıdır. Bu dəngəni Azərbaycan Milli Hərəkatı heç bir zaman unutmamalıdır. Bizim düşmənimiz sadəcə Cümhur İslamı deyil, ondan öncəki Pəhləvi və onların demək olar ki, müxalifətinə qalxmış, əgər iş başına gəlsəydi, onlardan daha faşist olacaq və Azərbaycan varlığını, Azərbaycan demək ki, necə deyim, kimliyini tamamilə faşist pəncələrin altına alacaq mücahidlər. Yəni bunlar fərq etmir. Bunların hər iki tərəfi, həm Cümhur İslamı tərəfi, həm demək ki, mücahid tərəfi, ikisi də dinsəl və ikisi də şiəm siyasətçi, şuubi sistem əsasında olub yerləşən, bitən və
devam eden eyni faşistlərdirlər, fərq etməyəcəkdir. Biri bu günlər hakimiyyətdə, o birisi demək olar ki, pay almadığına görə müxalifətdə. Digər tərəfi isə cinayətkar Azərbaycanımızın milli alanlarında, milli meydanlarında səslənilən demək ki, Azərbaycan şərəfdir, pəhləvi bir şərəfdir tərəfdə yanmaqdadır. Və bunların hamısı bizim bütünlüyümüzlə, bizim arzularımızla müxalifdirlər. İndi dönək Azərbaycanımızın kuzeyində olan duruma, vəziyyətə. Biz heç bir zaman Azərbaycanımızın kuzeyində sadəcə Azərbaycana olan de facto münasibətini dövlət və hakimiyyət gözündən görmədik. Həm də eyni zamanda qeyri hakimiyyət təşkilatları, qeyri dövlət təşkilatları, yəni sivil toplum quruluşlarının demək ki, gözündən də görmüş olduq. Bu çox önəmli məsələ. Və xalq etirazları ilə bağlı bəyanatı. Bizi bəzən buna səhv olaraq bizi bəzən başa düşürlər. Yəni Güney Azərbaycan Qurtuluş Partiyasını belə səhv başa düşürlər. Güya ki bizim demək olar ki Azərbaycan hakimiyyətindən, Azərbaycan dövlətçiliyindən çox belə fərqli bir istəklərimiz ortadadır. Yox, bizim heç fərqli istəklərimiz ortada yoxdur. Biz Azərbaycanın varlığını da düşünürük, Azərbaycanın dövlət durumunu da, vəziyyətini də düşünürük. Bugünkü Azərbaycanın həm diplomatik, həm qonşusal münasibətlərini də görürük, bilirik. Həm faşist sistemin, yəni fas sisteminin Azərbaycanda olan nüfuzlarını da bilirik, görürük. 5-ci kolon vardı, yoxdur deyil. Bunu heç kim dana bilməz. Heç kim bunu dana bilməz. Amma bunun içində olan demək ki, bu sistemin, bu rejimin, bu faşist rejimin nə böyüklükdə tələləri var, təbii ki, onu da demək olar ki, hamılıqcan bilməliyik, bilməliyik və onu önə çəkməliyik. Bax, bunlar hamısı bizim Azərbaycanımızın güneyinə və quzeyinə qarşı düşməndirlər. İstərsə bugünkü hakimiyyətdə olmasın, dünkü hakimiyyəti sültəsini alan kimsələr ki, bu günlər zindanlardadırlar və zindanları da bol olsun deyə düşünürük. Və istərsə demək olar ki, bugünkü hakimiyyətin içində olan hələ o kolonların üzə çıxmamış gözləri, üstləri ya üzləri. Belə deyək, bunlar hamısı bizim milli kimliyimizə kölgə salan, bizim milli kimliyimizi, birliyimizi zədələyən qüvvələrdirlər. Bunu nəzərə alaraq biz düşünürük ki, geçən il, yəni 2025-ci ildə Quzey Azərbaycan, Güney Azərbaycana nə mesajlar verdi, hansı mesajlar verdi və baxırıq, bütün karnaməmizi, kararımızı qoyuruq qabağımıza, bütün dosiyamızı qoyuruq qabağımıza, baxırıq, dəngəli baxırıq. Bu tərəfdən də baxırıq, bu tərəfdən də baxırıq ki, Allah eləməsin, biz Azərbaycan hakimiyyətimizə, Azərbaycan dövlətimizə demək ki, tərs baxanlardan olmayaq deyə hər türlü dəngəni ortaya qoyuruq. Və bu dəngələrin demək ki, bir tərəfi axsamaqdadır. Güney Azərbaycan tərəfi böyük axsamaqdadır. Güney Azərbaycan tərəfində 2025-ci ildə ümid etdiyimizin hardası demək olar ki, mənəvi, maddi demirik. Maddi qalsın öz yerində. Maddi zaten yox. Zaten olmadığına görə ki, onun üstündə söhbət eləməyə. Əsla, əbədə söhbət eləməyək. Fond məsələsi qalsın öz yerində. Əslən onun üstündə da danışıb söhbət eləməyək. Çünki biz nə qədər danışdıqca və qarşılığını görməyincə əlbəttə ki, istər-istəməz münasibətlərimizdə də tərs yapılır və bu doğru deyil. Biz istəmirik ki, güneyli və quzeyli soydaşlarımızın arasında tərs münasibətlər olsun. Ya hakimiyyətimizə, dövlətimizə güneydən tərs baxışlar olsun. Allah eləməsin, bunu heç bir zaman istəmədik, istəmərik. Bu bayraq bizim üçün müqəddəsdir və bu bayraq bizim dövlət bayrağımızdır. Bunu hər kəs belə bilməlidir. Müxalifətdə belə bilməlidir, iqtidarı da belə bilməlidir, Cumhurbaşqanı da belə bilməlidir və Cumhurbaşqanının demək ki, alternativ müxalifətdə bunu belə düşünməlidir, belə bilməlidir. Biz sözümüzü aşkar aləm deyən insanlarıq. Yəni bir təşkilatıq ki, 30 ildir demək olar ki, sözümüzü deməkdən heç çəkinmədik, bundan sonra da heç çəkinmərik. Ancaq qarnaməmizə baxanda dediyim kimi, quzeyimizin güneyə aid olan
dosyasını əgər biz incələdikcə ümidsizlik yaranacaq burada. İncələdikcə qaramsızlıq yaranacaq burada. Və biz istəmirik ki, bu incələməyə, bu qaramsallığa demək ki, meydan vermiş olaq. O baxımdan bir nəticə etibarilə bunu deyə bilirik. Açıqcasına bunu deyə bilirik ki, demək ki, 2025-ci il Azərbaycanımızın quzeyinin hakimiyyətinin və qeyri-dövlət təşkilatlarının günəyə aid olan de facto mənəvi, maddi baxışı təqribən demək olar ki, qane edici deyildi, qanıq verici deyildi. Nəinki qanıq verici, qane edici deyildi. Bəlkə daha doğrusu çox geri çəkilmə var idi. Nədən? Ondan ötürü ki, güya ki, bu Cümhur İslami Azərbaycanın toplumuna, Azərbaycanın Cümhuriyyətinə, Quzey Azərbaycanımızın dövlətinə və millətinə ziyan və sədmə yetirə bilər. Baxın, bu baxış istər-istəməz bir psixolojik demək ki, necə deyim, problemdir. Biz bu psikolojik problemi başımızdan ata bilməsək, bu psikolojik problemi tərsinə çevirə bilməsək, demək ki, Azərbaycanımızın dövlət baxışı Güney Azərbaycanımızın milli hərəkatına elə belə qalacaqdır. Güya ki, demək ki, bu çürümüş rejim, bu Cümhur İslamının çürümüş rejimi belə bir böyük nəhəng bir şeydir və bundan qorxmaq gərəkir, bundan çəkinmək gərəkir və bundan çəkindikcə biz sağlam qalacağıq deyə Kuzey Azərbaycanımızda düşünənlər vardılar. Və bu düşüncə orada olan 5-ci kolonun əlbəttə ki xeyrinə, əlbəttə ki onların demək ki, necə deyim, hərəkətinə qazanc verir. İstərsə Moskovada, istərsə Tehranda, istərsə Azərbaycanda yerləşən bu 5-ci kolon zaten istər-istəməz Azərbaycanımızın quzeyinin, dövlət siyasətinin, dövlət baxışının İrana belə baxışını istər. Yəni, demək ki, zəif baxışını. Yəni, biz gücsüzük, biz zəifuq. Sən zəif deyilsən, sənin 40 milyon Azərbaycan Türk milləti sənin arxanda. Sənin 40 milyon Azərbaycan Türk millətinə 50 milyonluq, 10 milyon azad və 40 milyon mübarizəyə, mücadiləyə demək ki, hazır olmuş bir gücün, qüvvən vardı sənin arxanda. Mənim dövlətim, mənim əziz dövlətim, sənin heç bir bu hakimiyyətə qarşı zəfiyyətin yoxdur. Bəlkə sənin çox böyük hüsnlərin var. Yenə demək istəyirəm ki, 40 milyon Azərbaycan milli hərəkatını dəstəkləyən sənin böyük gücün, qüvvən vardı. Və bu gücə arxalanmaq lazımdır. Bu gücə arxalanmaq ancaq və ancaq müsbət və yaşıl siqnallarla ola bilər. Yaşıl siqnallar nədən ibarətdir? Yaşıl siqnallar demək ki, sadəcə və sadəcə şüar verməklə deyil. Sadəcə şüar verməklə deyil. Mən yenə demək istəyirəm, dönmək istəyirəm, bu son dəqiqəndə dönmək istəyirəm ki, baxın, bizim qeyri-dövlət təşkilatlarımız və bu qeyri-dövlət təşkilatlarının hamısının demək ki, dövlətimizdən aldığı qanarlar var, aldığı köməklər, yardımlar vardır. Bunları yönətmək lazımdır. Bunları yönətmək nədən ibarətdir? Yönətmək dediyim kimi fondların yaranmasında demirəm ki, dövlət bunları müdaxilə eləsin. Müdaxilə deyil, dövlətin işi yönətməkdir. Dövlətin işi qanun və kural qoymaqdır. Dövlətin işi hardasa demək olar ki, iki əxlaqsal birliyi birləşdirməkdir. Və bu bizim bugünkü Azərbaycanımızın ən önəmli məsələlərindən birisidir. Biz bu dünyada hal-hazırda bu durumda, bu vəziyyətdə qalan hardasa demək olar ki, ən böyük toplumuq və bu toplumu birləşdirmək, ruhsal, əxlaqsal birləşdirmək əlbəttə ki, hər şeydən öncə bizim dövlətimizin ən böyük görevlərindən, vəzifələrindən birisidir. Yenə demək istəyirəm ki, 2025-ci ildə biz təəssüflə bunun müsbət yönlərini görə bilmədik. Sağ və səlamət qalırız.